Bu kəndin sakinləri yol probleminə görə xeyli çətinlik çəkirlər. Çıraqlı kəndinə Daşkəsənin rayon mərkəzindən gedən yol istifadə üçün tam yararsız olduğundan sakinlər alternativ olaraq Göygöl rayonu ərazisindən keçən yoldan istifadə edirlər. Ancaq yolun başlanğıcındakı körpü leysan yağışları zamanı qəzalı vəziyyətə düşdüyündən maşınlar çaydan keçərək yola davam etməli olurlar. Yağıntılar çoxaldıqda isə çayı hətta maşınla da keçmək müşkülə çevrilir. Yağış daşanda, yağış yağanda daşanda bu yoldan keçmək çətin olur. Baxın da körpü də yoxdur deyir. Çox çətinliklərlə yolu qət edirik. Daşkəsənin Çıraqlı kəndinə getmək üçün yalnız müəyyən avtomobillərdən istifadə edilir. Kənd yolu bərbat vəziyyətdə olduğundan hər maşınla bu kəndə gedib gəlmək mümkün olmur. Yollar çox bərbat. Buradan belə Daşkəsənə heç yol yoxdur müəllim. Körpümüz yoxdur. Yağdı burada qallıq, çıxa bilmirik. Bax bu yol bizi Daşkəsənə birləşdirir. Yoxdur. Safsim yoxdur. 50 yaşım üzə tamam olur. Yəni 50 ildə bu yolu belə vəziyyətdə görmüşəm. Hal-hazırda da bu vəziyyətdə yaşayırıq. Düzdür, bu yol üçün pul ayrılmağına baxmayaraq, hal-hazırki vaxtda da yolumuz bərbat haldadır, gediş-gəliş mümkündür. O az vilisdən başqa ayrı maşın buraya gəlmir. Onlar da yani yol şəraitinin olmadığına görə ürək istədiklər, yani qiymət deyirlər. Dövlət Turizm Agentliyinin yerli qurumları tərəfindən kənd mərkəzində istiqamət nişanları və məlumat lövhəsi də quraşdırılıb, ancaq ondan daha vacib olan məsələ turistlərin bu kəndə hansı yolla gedib gələcəyi barədə nədənsə düşünən olmayıb. Bir halda ki, kənd sakinləri belə ən vacib ehtiyaclarının dalınca rayon mərkəzinə gedib gəlməyə çətinlik çəkirlər. Yolun olmaması sakinlərə müxtəlif cür problemlər yaradır. Gecə birdən öldü, mən kim aparacaq? Mən pensiyamı gedib alamıram, mən maşın yox, bir şey yox, qalın buralım. Birdən yeməyimiz qutarır, unumuz qutarır, ağrıyıram, vallahi bax, oraya ağrı tapışam. Bax, yol yeriyəmirəm, vallahi çağırıraq ki, bir illat, bir maşın, bir yol yoxdur. Yoxdur, elə ölən burada mırdar olur. Yolumuz olsa, hər halda inkişaf, təsərrüfat inkişafımız da yaxşı olar. Yəni, aparıb çata bilmirsiniz? Yox, bazara çıxarda bilmirik təsərrüfatımız. Gedənə kimi yəni, iyilənir. Ya da ki, xarab olur. Kənd icra nümayəndəsi Ramiz İsmailov isə yolun bir neçə dəfə daxili imkanlar hesabına hamarlandığını bildirib. O, sakinlərin onu tapa bilməməklə bağlı şikayətlərini əsasız hesab edir. Yalan söhbətdir. Mən pastayan bıçaq dolam. Qışda yanvar-fevral ayında yol bağlananda bəlkə bir həftə 10 gün olar yol gələ bilmirəm. Qalan vaxtı kənddə 12 kilometr əzgildən yuxarı. Hamarradı, qaysa oldu. Qaldı, yenə deyirəm, pastanın burada yağışlar yağdığına görə istər istəməz güclü yağır, reliefi də yüksəkdir. Çay gəlir, kanolar əmələ gətirir. Özünüz də gələndə gördünüz. Onda, onda lazım olduqda özümüz daş tökürük, remont eləyirik. 2012-ci ildə ayrılmış dövlət vəsaiti hesabına kəndə yol çəkilişinin niyə başa çatdırılmaması məsələsinə isə aydınlıq gətirən olmadı. Rasim Əziz, Aynur İskəndərova, Fərrux Qafarov, Xəzər Xəbər.